May ayında dərc olunan son hesabatda bildirilir ki, İran müfəttişlərlə daha çox əməkdaşlıq etməlidir və beləcə onlara olan etimadı artırmalıdırlar. Lakin hesabatda İslam Cümhuriyyətinin narahatlığa səbəb olduğu bildirilməyib. Bəyanatda qeyd edilib ki, BMT-nin Viyanada qərargahlanan nüvə agentliyi İranın razılığa əməl edib etmədiyini yoxlamaq üçün lazım olan bütün təftişləri həyata keçirə bilib. Zənginləşdirilmiş uranın hasilat həcmi sabitdir. Heç bir dəyişiklik olmayıb deyə yüksək vəzifəli diplomat bildirib. C'est un accord exigeant. Beynəlxalq Atom Enerjisinin hesabatı agentliyə üzv ölkələrə göndərilərindən sonra Fransa Xarici İşlər Naziri Jean-Yves Le Drian deyib ki, Amerikanın geri çəkilməsinə baxmayaraq razılıq hələ də davam edir. O, Avropa İttifaqının İran siyasətini müzakirə etmək üçün Viyanada bir araya gələn digər nazirləri Tehranı Amerikanın qadağalarından qorumaq üçün daha çox səy göstərməyə və bunun üçün də İrana ticarət aparmağa yardım edəcək daimi maliyyə mexanizmlərinin tətbiq olunmasına çağırıb. Le Drian deyib ki, Tehran gələcək nüvə planları, ballistik raket arsenalı və Suriya və Yəməndə davam edən müharibələrdə rolu ilə bağlı danışıqlara hazır olmalıdır. Nazir deyib ki, raketləri müdafiə məqsədi daşıdığını iddia edən İran regiondakı müttəfiqlərini raketlərlə təchiz edir və ballistik raketlərin yayılmasına imkan yaradır. O, həmçinin qeyd edib ki, İran regional hegemon olmaq istəyindən əl çəkməlidir. İran Xarici İşlər Nazirliyinin sözçüsü Bəhram Qasimi isə Fransanın Xarici İşlər Naziri Jean-Yves Le Drian'ın ballistik raketlər proqramı barədə danışıqlar aparılması ilə bağlı təklifini rədd edib. Qasimi bildirib ki, rəsmi Tehran hazırki vəziyyətdə öz raketləri ilə bağlı Avropa ölkələri ilə müzakirə aparmağa əsas görmür. Hesab edirik ki, hazırki şəraitdə belə bir müzakirə aparılması üçün hər hansı bir səbəb, zərurət, etibar və inam qalmayıb. Təəssüflər olsun ki, Avropa ölkələrinin rəhbərləri mükəmməl beynəlxalq bir razılaşma olaraq nüvə sazişini qoruyub saxlamaq üçün hər hansı səmərəli addım ata bilməyiblər, deyə Süleymani bildirib. Amerika prezidenti Donald Trump isə bildirib ki, o prezident kimi Ağ evə gəldikdən sonra İranın regional fəaliyyətlərinin qarşısı alınıb. Mən buraya gələndə İranın Orta Şərqdə nəzarəti nə zaman ələ ala biləcəyindən və bölgənin hegemonuna çevriləcəyindən söhbət gedirdi. Lakin son il yarımda vəziyyət xeyli dəyişdi. Hazırda isə ortaya çıxan sual budur ki, görəsən İran rejimi nə vaxta qədər davam gətirəcək? Ümumiyyətlə bundan sonra ayaq üstə dura biləcək ya yox? Bu isə hökumətimizin son il yarımda yürütdüyü siyasətin nəticəsidir. Bu siyasət çox ehtimalla İran İslam Cümhuriyyətinin devrilməsindən gətirib çıxara bilər, deyə Trump vurğulayıb. Bu arada Reuters İranın İraqdakı şiə müttəfiqlərinə ballistik raketlər verməsi, həmçinin yaxın şərqdəki maraqlarına qarşı hücumların dəf edilməsi üçün İraqda daha çox raketlər yerləşdirməyə hazırlaşdığını yazıb. Bununla da İran regiondakı rəqiblərini vurmağı, həmçinin Amerikanın mümkün hücumuna qarşı kənardan müdaxilə həyata keçirməyi planlaşdırır. Bu barədə 3 İranlı rəsmi Qərb kəşfiyyatı və İraq kəşfiyyatındakı 2 mənbə məlumat veriblər. Məlumata əsasən son aylar ərzində Tehran İraqdakı müttəfiqlərinə bir neçə ədəd yaxın mənzilli ballistik raketlər ötürüb. Məqsəd isə İrana qarşı mümkün hücum zamanı ölkə kənarından alternativ kömək planına hazırlıqdır. Tehranın bu hərəkətində məntiq ondan ibarətdir ki, əgər İrana qarşı hücum həyata keçirilsə, ehtiyat planında olsunlar. İraqa verilən raketlərin sayı elə də çox deyil, sadəcə bir neçə onluqdan ibarətdir. Amma əgər ehtiyac yaranarsa, raketlərin sayı artırıla bilər, deyə yüksək vəzifəli İranlı mənbə Reuters-ə bildirib. İran hökuməti mənbələrin açıqlaması üzrə Reuters-ə şərh verməkdən imtina edib. Həmçinin İraq hökuməti və hərbi dairələri də Reuters-in sorğusunu rədd edərək məsələyə münasibət bildirməyi istəməyiblər. Qeyd olunur ki, Zilzal, Fatih 110 və Zülfüqar ballistik raketləri 200-700 kilometr məsafə radiusunda zərbə vurmağa qadirdir. Əgər bu raketlər İraqın qərb və cənub-qərb bölgələrinə yerləşdirilibsə, bu regionda İranın əsas düşmənləri olan Səudiyyə Ərəbistanının paytaxtı Əriyadın və İsrailin paytaxtı Təl-Əvivin təhlükədə olması deməkdir.